Online mühazirəyə qoşulan hər kəsi salamlayıram. Bugün klinik təbabətin ən mühüm alternativ sahəsi olan bio tənzimləyici terapiyanın elmi praktik əsaslandırılması məsələlərinə qoşulacaq, aydınlıq gətirəcəyik bu məsələlərin klinik təbabətdə yeri istifadə olunması zəruriyyət haqqında məlumat verəcəm. Biotənzimləyici terapiyanın əsasında hematoksikologiya durur. Çünki hər bir xəstəliyin müalicəsində səbəb anlayışı mühümdür, əsasdır və biotənzimləyici terapiyada da səbəb kimi toksinlərə böyük önəm verilir. Yəni, səbəbsiz nəticə olmur. Amma toksikologiyada müxtəlif mənşəli, müxtəlif xarakterli səbəb kimi toksin götürür və amma toksikologiyanın elə əsas predmeti də bu səbəblərin orqanizmdə yaratdığı dəyişiklər durur. Və ona görə də amma toksikologiyanın əsas prinsipi sağlamlıq və xəstəlikdə aparıcı, mühüm həlq olan homotoksinlər rol oynayır. Homotoksinlərin orqanizmdə yaratdığı dəyişiklər 6 fazalı cədvəldə əks olunacaq və ona aydınlıq gətirəcəm. 6 fazalı cədvəldə xəstəliklərin inkişaf dinamikası xarakteri haqqında biraz sonra məlumat verəcəm və xəstəliklərin yaranma prinsipi mütləq aydınlaşdırılacaq. Amma toksikologiyanın banisi Reykjavik'in əsas həmişə istifadə elədiyimiz prinsipi homopatiya ilə adi təbabəti birləşdirən körpünün yaranmasıdır ki, bu artıq uzun illər, 60 ildən çox bir müddətdir ki, klinik təbabətdə yer tutub və inkişaf etməkdədir. Bu sahənin yaranmasına zəruriyyət nədir? Bildiyiniz kimi, ənənəvi akademik təbabət bugün geniş imkanlara malikdir. İstər diagnostikada son nüvə magnet rezonans, seroloji müxtəlif müayinələr, genetik müayinələr, epigenetik tədqiqatlar və s. və s. müalicədə aparılan orqanların transplantasiyası, kök hüceyrənin istifadə olunması və s. son nailiyyətlərə baxmayaraq xəstəliklərin artması, xəstəlikdən ölüm hallarının çoxalması və orta ömrün qısalması artıq geniş vüsət almaqdadır. Məhz bu baxımdan alternativ, qeyri-ənənəvi, yəni akademik təbabətə alternativ, komplementar, holistik təbabətə ehtiyac duyulur və bu baxımdan, yəni antihomotoksik terapiya, buna çox vaxt naturopatik terapiya da deyirik, holistik terapiya da deyirik, holistik təbabət də deyirik, qeyri-ənənəvi müalicə prinsipi kimi adlanır və s. və s. necə adlanmasından asılı olmayaraq, ənənəvi akademik təbabətə alternativ olan bu sahə geniş praktik təbabətdə vüsət almaqdadır. Çünki bizə səbəb, xəstəliyin səbəbi məlum olmayanda belə toksin baxımından onun orqan neytrallaşması əlbəttə, yəni elmi əsaslandırılmış cəhətdən, yəni istifadə olunan preparatlarla həyata keçirilir. Amma toksikologiya toksinlərin insan orqanizmində yaratdığı dəyişikləri öyrənən, yəni bir sahədir. O dəyişiklərin manifestasiyası müxtəlif, müddəti, müxtəlif proseslərin yaranmasına verdiyi təkanı öyrənən bir elmidir və
biyoloji məqsəd yönlü müdafiə mexanizmlərinin daxili xarici homotoksinlərə verdiyi reaksiyanı orqanizmin de toksikozu kompensasiya etmək imkanlarını öyrənən bir elm sahəsidir. Toksinin orqanizmdə müxtəlif birləşmələrinin təyin olması heç də həmişə həkimə, praktiki həkimə müyəssər olmur. Bizi əhatə edən mühitdə, ətraf aləmdə komotoksinlər daimi bizi izləyir, orqanizmə təsir edir, sağlamlıqda dəyişiklər verir. Yəni, uşaq doğulandan adam qocalana qədər bu toksinlərin təsirinə məruz qalır və təbii ki, orqanizmdə müxtəlif, sonra məlumat verəcəm, toxumalarda, bioloji substratlarda, xüsusilə də matriksdə toplanır. Təqdim elədiyim slaytda görünən uşaq sağlam uşaq təsiratı yaradır. Əgər uşaq sağlam doğulmursa, qüsurla doğulursa, deməli artıq bu toksinlərin təsiri özünü bətnin daxili inkişaf dövründə göstərib, nə müəyyən nəticə ilə müşahidə olunur. Komotoksinlərin növlərinə gəldikdə bu ekzogen toksinlər xüsusilə xarici mühitdən orqanizmə daxil olan, onunla təmasda olan xüsusilə ağır metallar, metalloidlər, arsen, tütün və s. toksin kimi. Endogen daxili homotoksinlər isə orqanizmdə maddələr mübadiləsi nəticəsində, xüsusilə bu maddədə mübadilədə pozulmalar müşahidə ediləndə əmələ gələn toksinlərdir ki, bunların da orqanizmə olan təsirləri müxtəlif dəyişiklərlə müşahidə olunur. Homotoksinlərin təsnifinə gəldikdə diqqəti daha çox cəzb edən kimyəvi toksinlərdir. Çünki orqanizmə ciddi radikalların yaratmaq baxımından və çətin orqanizmdən xaric edilməsi baxımından bu toksinlər xüsusi əhəmiyyət kəsb edir. Və gizli asimptomatik toksinlər gec klinik manifestasiya baxımından diqqət çəkir və əksərən xəstəliyin formalaşma anında bu toksinlər təzahür edilir. Qidalanma və toksiklik o qida toksin mənbəyi kimi əlbəttə müasir təbabətin ən mühüm vacib məsələlərindəndir. Müxtəlif çox çeşitli qidaya qatılan hər bir əlavə, təbii ki, ballas maddə toksin mənbəyi kimi özünü göstərir və o da müxtəlif təsirlərlə müşahidə olunur. Və dərman toksin mənbəyi kimi. Bugün mövcud olan müxtəlif molekullar, dərman vasitələri, onların geniş istifadə olması təbii ki, yatrogen patologiyaların formalaşmasına müxtəlif toksiki təzahürlərlə müşahidə olunur. Yəni, çox çeşid 120 mindən artıq adda olan o preparatların dərman maddələrinin istifadə olunmasını, onların müxtəlif kombinasiyaları, uzun müddət istifadə olunması təbii ki, orqanizmdə ciddi dəyişiklərin formalaşmasına səbəb olur. Nəhayət, neyronal sahələr. Sanki bugün biz neyronal bir qəfəsdə, elektromaqnit belə qəfəsində, şəbəkədə yerləşirik. Və bizi əhatə edən mühit, neyronal sahə orqanizmdə bio tənzimləyici sistemlərin formalaşmasına ciddi təsir edir. Nəhayət, psixotoksinlər çox önəmlidir. Xahiş olunur dinləyicilərdən, qoşulanlardan mikrofonları bağlasınlar. Çünki səs gəlir, yaxşı eşitmək olmur və digər dinləyicilərə də mane olmayaq. Nəhayət, toksikoloji nöqteyi nəzərdən psixotoksinlər onların orqanizmdə yaratdığı dəyişiklər də önəmlidir. Çünki bu preparatlar uzun müddət istifadə olunur və onların orqanizmdə yaratdığı o radikallar, törətdiyi dəyişiklər ciddi
dikkat çeken məqamlardandır. Kimyəvi maddələrlə zəhərlənmələr, toksikoloji kriteriyalar heç də etiraf edək, həmişə vaxtında aşkar olunmur. Xahiş olunur, mikrofonları bağlayın. Mane olursunuz, eşitmək olmur, müxtəlif səslər eşidilir, xahiş olunur. Bioakumulyasiya nəticəsində toksinlərin hidrofilliyi, lipofilliyi, təbii onların spesifikliyindən asılı olaraq orqanizmdə toxumalara toplanmasından asılı olaraq müxtəlif kliniki manifestasiyalarla nəticələnə bilirlər. Kimyəvi toksikoloji meyarlara təbii ki, toksiklik ilk öncə yəni təzahür edən intoksikasiya, morfo-funksional əlamətlərin təzahürü və təbii ki, bu toksinin xarakteristikasını, yəni bu spesifikliyindən, toxumaya hopmasından, xronoloji təsir etmə müddətindən asılı olaraq təyin etmək olar. Digər toksikoloji kriteriyalara, meyarlara gəldikdə, təbii ki, kəskin letallıq məsələləri, müxtəlif hətta respirator hallar şəklində müşahidə olunan vəziyyətlər, teratogenlik diqqət çəkən əsas məqamlardandır. Genotoksiklik, mutagenez məsələləri, nəhayət onkogenlik və kanserogenlik toksikoloji kriteriyaların ən vacib məqamlarından sayılır. Təbii qeyd elədiyim kimi, kimyəvi toksinlər orqanizmdə ciddi radikallar yaratmaq baxımından, çətin xaric olunması baxımından çox önəmlidir. Yəni bu toksinlər əsas amonyak, azotoksik, kükürt, dioksid, metalloidlər və s. civə, qurğuşun ard edilir ki, onların təsir nəticəsində orqanizmdə müxtəlif dəyişiklər baş verir. Üzvi birləşmələr əsas kimyəvi çirkləndiricilər, onların təsiri də çox önəmlidir. Homo toksinlərin orqanizmdə törətdiyi dəyişiklər qeyd elədiyim kimi onların spesifikliyindən, hansı toxumaya nüfuz etməsindən, təsir etmə müddətindən asılı olaraq baş verir. Bugün atmosferdə gedən dəyişiklər, atmosferin çirklənməsi çox önəmlidir. Urbanizasiya, şəhər mühiti, atmosferə atılan müxtəlif tullantılar, təbii ki, karbon qazının atmosferə atılması, hər il bəyil artması, əlbəttə katastrofik atmosferdə gedən dəyişikliklər sağlamlığa ciddi, mənfi, negativ təsir edən məqamlardandır. Qeyd elədiyim kimi, metal və metalloidlərin orqanizmə təsiri daha önəmlidir. Toxumalarda gedən ciddi dəyişiklər metalloidlərin, metalların təsirindən baş verir və uzun müddət ciddi, hətta kanserogen təsirlərlə müşahidə olunur. Metalloidlərdən ətraf mühitin qorunma agentliyinin verdiyi məlumatlar çox şaxəli, müxtəlif manifestasiyalı patologiyaların əmələ gəlməsi şəklində özünü göstərir. Yəni, burada orqanizm üçün potensial zərərli metallardan baryum, vanadium, sinkat, nikel, qurğuşun və s. qalay ayrı edilir ki, bilavasitə təsir, dolayı yolla təsir. Əlbəttə, bu təsirlərin qarşısını almaq vaxtındaşlar edilməsi üçün dozimetrik kontrola həmişə ehtiyac var. Təbii ki, metalloidlərin orqanizmə təsirində bu təsir müddətinin rolu önəmlidir. Təsir gücü önəm daşıyır. Bu, hansı yolla orqanizmə daxil olur? Bilavasitə təmas. Yəni, dəri vasitəsilə su, qida məhsulları, şualanma vasitəsilə orqanizmə təsir edir, təbii müxtəlif simptomlarla müşahidə olunur. Kəskin ilk öncə mədə bağırsaq disfunksiyaları şəklində, nəhayət böyrək ekskretor orqanlar tərəfindən gedən dəyişiklər, böyrək çatışmazlığına qədər, neyrotoksiklik və s. kimi təsirlərlə klinik manifestasiya ilə müşahidə olunur. Uzun müddətli təsir təbii ki, önəmlidir.
Və orqanizmdə uzun müddətli təsir artıq ciddi toxuma səviyyəsində neoplazmatik dəyişiklərin əmələ gəlməsi səviyyəsində baş verir. Müxtəlif növ xərçəng keratozlarının yaranması, dəri örtüyündə hiperkeratozların əmələ gəlməsi şəklində, tənəffüs yollarının xroniki iltihabı xəstəlikləri şəklində, nəhayət böyrək xəstəlikləri şəklində özünü göstərir. Metalların təsiri təbii ki, qeyd elədiyim kimi, onun mütəsir müddətindən bilavasitə artıq uzun müddət təsir olanda, xüsusilə su, hava, çirklənmiş torpaqlar təmasından olduqda, dermatitin əmələ gəlməsi, nevroloji simptomlar, xüsusilə diqqət çəkən məqam reproduktiv sistemdə gedən dəyişiklər, fetotoksiklik, teratogen təsir, spontan abortlar və s. diqqət çəkən məqamlardır. Təbii ki, biz bu nəticələrlə qarşılaşdıqda ilk öncə orqanizmdə olan ya müxtəlif endokrin sistemdə olan dəyişikliklərlə ya iltihabı prosesləri axtarırıq. Biz bu haqda az düşünürük ki, bu toksinin təsiri yaxın və uzaq təsiri belə nəticələrlə müşahidə oluna bilər. Ağır metallarla təsir zamanı xüsusilə quruluşun təsirindən baş verən patologiyalar zamanı, dəyişiklər zamanı müxtəlif inyellərdən spesifik tutaq ki, plumbum inyelinin istifadə olması, civə təsirindən baş verən dəyişiklər zamanı merkuris inyel, arsen təsiri zamanı baş verən dəyişiklərdə arsenikum album inyel kimi preparatlardan istifadə olunması önəmlidir. Ekzogen homotoksinlərdən xüsusilə kənd təsərrüfatlarında istifadə olunan pestisidlər və s. insektisidlər təsirindən əsasən yaranan dəyişiklər. Bu dəyişiklər çox vaxt hepatobiliar sistemdə özünü daha qabarıq göstərir. Ona görə də bu sistemə bilavasitə seçici təsir edən inhalol, heparkompozitum kimi preparatların istifadə olması məqsədə uyğundur. Gizli tamotoksinlər qeyd elədiyim kimi əvvəldən gec manifestasiya baxımından diqqəti çəkir və bu bir çox xəstəliklərin patogenezində onlar parlaq rol oynamasına baxmayaraq gec onların aşkar olunması xəstəliyin əlbəttə xronik gedişini şərtləndirir, müalicəni çətinləşdirir. Bu gizli homotoksinlərə ultrabənəfşəyi təbii şüalanma, gizli radioaktivlik, şüa terapiyası və s. Aid olunur. Gündəlik həyat tərzimizdə elektromaqnit sahələr, bu sahələrin orqanizmə təsiri, təbii olaraq yerin maqnit sahələri, günəş radiasiyası, kosmik radiasiya, kosmik şüalanma, qamma şüalanma, rentgen şüalanması kimi infraqırmızı şüalanma və s. ultrabənəfşəyi şüalanma. İnsana xas olan, şuurlu, bugün bizim həyatımızın əsasını təşkil edən müxtəlif vasitələr, yəni istifadə vasitələri, yəni telefon, radio, radarlar, məsafədən istifadə olunan pultlar, naqissiz texnika, şuurs elektro ötürücü vasitələrin istifadə olması təbii ki, həyatımıza daxil olub və sağlamlığa ciddi təsir edən məqamlar kimi nəzərə alınmalıdır. Geopatiya tomotoksikologiyada, antitomotoksik terapiyada diqqət çəkən məqamlarla özün müşahidə olunur. Yəni, xüsusilə yeraltı su axınları, döş suxurlarının partladılması, yəni binaların tikintisi zamanı və s. müəyyən mineralların toplanmasının ilə müşahidə olunur, boşluqların yaranması, zəlzələlər müxtəlif, çəkilmələr də və s. baş verən, təbiətdə baş verən müxtəlif geopatik dəyişiklər orqanizmində sağlamlığa ciddi zərər törədən amil kimi qəbul olunur. Bu, hansı əlamətlərin, xüsusilə yuxusuzluq, yuxu görmə kimi, səhər yorğunluğu, müxtəlif spazmlar, tezləşmiş ürək döyünmə, vegetavisceral əlamətlər, depressiyalar, hətta soyuq döyünmə halları, migren kimi vəziyyətlərinə, nəhayət xərçəng kimi degenerativ proseslərin artması ilə müşahidə olunurlar.
Səs bugün həyatımızda ciddi toksin mənbəyi kimi qəbul olunur mühitdə səs. Təbii ki, səs dedikdə biz həmişə negatif orqanizmi sağlamlığı pozan səs kimi deyil, sağlamlığa pozitiv, yaxşı təsir edən gözəl musiqi səsi, suyun şırıltısı, quşların cəhcəhi oxuncusu və s. və s. gözəl səs özü sağlamlığa yaxşı pozitiv təsir eləməklə yanaşı. Lakin xüsusilə 100-150 desibeldən yuxarı olan səs orqanizmdə ciddi toksin təsiri verən səs kimi, vasitə kimi qəbul olunur. Nəinki otolit beyin qabığına təsir edən ciddi negatif mənbə kimi nəzərə alınmalıdır. Mühitin səslə çirklənməsi əlbəttə çox önəmlidir. Səs gücü müvəqqəti karlıq, akustik travma yarada bilən vəziyyət kimi nəzərə alınmalıdır ki, klinik olaraq tarazlıqda pozulma, əsəblik, ürək ritmlərinin pozulması, diqqət yayılması kimi hallarla müşahidə olunur. Qida homotoksinləri qeyd elədiyim kimi bugün həyatımızda ən ciddi məqamlardan biridir. Müxtəlif hətta orqanizmdə xas olan genetik proseslərə təsir edən, müxtəlif təzahürlərlə müşahidə edilən bir mənbədir. Qida xüsusilə gen mutasiya, modifikasiya olmuş qidalar, rafinə olunmuş, həmçinin sənaye işləməsindən keçmiş qida məhsulları çox sayılı. Gen modifikasiya olmuş qida müxtəlif, yəni necə başa düşürük? Məsələn, pomidor geni, balıq geninin birləşdirməsi, yəni zamanı istehsal olunan yeni məhsul. Xüsusilə, yəni bu məhsulun orqanizmdə genetik struktura olan təsiri əlbəttə çox önəmlidir. Çox önəmlidir və bugün etiraf edək ki, artıq gen modifikasiyalı qidalardan kifayət geniş istifadə olunur. Təbii ki, orqanizmdə olan təsirləri qaçılmazdır. Qeyd elədiyim kimi, dərman toksin mənbəyi kimi həmişə klinik nəzərə alınmalıdır. Dərmanın toksinliyi, əlavə təsirləri, xüsusilə psixotrop maddələrin uzun müddətli istifadə olunması zamanı mütləq modulyasiya vasitələrindən istifadə olması məqsədə uyğundur. Məsələn, psixotrop maddələr istifadə olduqda cerebrum compositum kimi preparatdan istifadə etməklə o toksigenliyi azaltmağa müəssər olur. Aqressiv terapiya klinik təbabətdə ehtiraf edək geniş vüsət almış məqamlardan sayılmalıdır. Antibiotiklərin geniş istifadə olunması, əsaslandırılmamış antibiotikoterapiya adından göründüyü kimi həyat əleyhi vasitələr. Təbii ki, tam əsaslanmalıdır antibiotikin təyin olunması, istifadə olunması, müddəti, kombinasiyası, hansı fonda, müalicə fonda istifadə olunması. Təbii ki, geniş istifadə orqanizmdə biz orqanizmin mühüm müdafiə vasitələri olan mikroorqanizmləri məhv edirlər və digər yəni toksik göbələrin inkişafına səbəb olurlar, orqanizmdə xüsusi bariyerlərin rezistentliyini pozurlar, dizbiozun formalaşmasına rəvac verirlər, belə deyək, xeyirli bakteriyaların məhvinə səbəb olurlar və nəhayət müxtəlif əlavə reaksiyaların, allergiya hallarının inkişafına, allergik reaksiyaların təzahürünə zəmin yaradırlar. Həmçinin aqressiv terapiya orqanizmdə rezistentliyin müqavimət hallarının zəifləməsinə təsir edirlər. Antibiotiklərə qarşı rezistentlik qazanlar, bakteriyalar çox önəmlidir. Yəni uzun müddət istifadə olunan antibiotiklər, antibiotika terapiya zamanı artıq bakteriyalarda dözümlük yaranır, rezistentlik yaranır, onların səmərəsizliyini şərtləndirən əsas məqamlardır. Davamlı və təkrar olunan antibiotika terapiya bu rezistentliyin yaranmasının əsas səbəblərindədir. Və nəhayət toksiklik. Toksiklik antibiotiklərin böyrəklərə, qaraciyərlərə, sinir sisteminə təsir, xüsusilə hematoloji sümüyiliyinə təsir, qan hüceyrələrinə olan təsir əlbəttə önəmlidir.
Antibiyotik terapiyası, uzun müddet istifade olan antibiyotik terapiyadan sonra modülyasya ne etmeli? Penisilin, injel, kimi vasitelerinden istifade elbette bu toksigenliğin azalmasına zemin yaratabilir. Agresif terapiyanın diğeri geniş istifade olan onkoloji tecrübede şiş aleyhine terapiyadır. Bu vasitelerin organizmide yarattığı değişikler, müxtəlif mübadilə sistemində gedən değişikler şeklinde organizm müxtəlif manifestasiyalarının müşahidə olunur. Bunun modülyasiyası azaldılması məqsədiyle təbii ki travmel, pulsatilla kompozitum, hiperkompozitum, medulla ossis suis inhil kimi preparatlardan istifadə olması, kimyəvi terapiya zamanı simeyin zədələnməsi, qaraciyərin zədələnməsi, mübadilədə gedən dəyişiklər, mikrosirkulyasiyada gedən dəyişiklər bu sadaladığım vasitələr antihomotoksik kombinativ preparatlarla istifadə etdikdə bu təsirlərin azalmasına nail ola bilirik. Psixi təsir və xəstəlik zaman zaman təbabətdə həmişə mövcud olub. Yəni, xəstənin həkimə inanması təbii ki, bu çox önəmlidir. Psixi sistemdə gedən təsirlər, pozitiv, müsbət, inam zamanı yaranan neyromediatorlar sintezi və s. və s. çox sayılı bugün təsirlər əlbəttə bio tənzimləyici terapiyada önemli rol oynayır. Xüsusilə homeopatik terapiyada bu metoddan geniş istifadə olunur və psixi təzahürlər etiyologiyadan asılı olaraq bu tənzimlərin aparılması çox önəmlidir. Nəhayət psixotoksinlərin modulyasiyası nə etməli? Preparatın uzun müddət xəstəyə təsir istifadə olunur və təsir müxtəlif əlamətlərlə müşahidə olunur. Modulyasiyada cerebrum kompozitum, talamus kompozitum, sütun səviyyəsində. Bu xəstələrdə qorxu hissi daha çox müşahidə olduğu üçün müxtəlif Ignacio Gomacort, Ipsilohel kimi preparatlarının istifadə olması, nəhayət neuroinjel və s. preparatlarının istifadəsi məqsədə uyğundur. Qeyd elədim, toksinlərin orqanizmə təsiri zamanı baş verən dəyişikliklər, onun dinamikası, xəstəliklərin inkişaf cədvəli. Akademik təbabətdə biz xəstəliklərin təsnifatından, ayrı-ayrı sistemlərin xəstəliklərin təsnifatından istifadə edirik. Amma alternativ, komplementar, biotənzimləyici terapiyada xəstəliklərin inkişaf cədvəli, yəni bu cədvəldən istifadə etməklə istənilən xəstəliyin cədvəldə yerini müəyyən etməklə xəstəliyin müalicəsini qura bilərik. Təbii ki, üç böyük fazadan ibarətdir xəstəliklərin inkişaf cədvəlində. Burada əsas təbii ki, humoral faza, matriks fazası və xəstəlik hüceyrə fazasından ibarətdir. Yəni, sağlamlıq öndə, sonradan artıq sağlamlıqda gedən dəyişiklər və xəstəlik fazası. Təbii, humoral faza özü ekskresiya və iltihab fazasından ibarətdir. Toxumalarda gedən dəyişiklər artıq ekskresiyada ilkin olaraq orqanizmin tənzimləyici vasitələri artıq öz belə deyək də, funksiyalarını qənaətbəxş yerinə yetirə bilir. Yəni, dərman təsiri ekskresiya fazasında məqsədə uyğun deyil. İltihabı ikinci reaktiv faza, iltihab fazası artıq toksin öz təsirini iltihabı əlamətlərin formalaşması şəklində göstərə bilir. Yəni bu fazada artıq dərmanın istifadə olma xüsusilə reaktiv faza preparatlarının istifadə, homokort preparatlarının istifadə olması məqsədə uyğundur. Nəhayət matriks mezenximal faza. Bu faza özü xüsusilə depolaşma və impregnasiya fazasından ibarətdir və bioloji bariyer vasitəsilə ön və sonrakı faza, impregnasiya fazasına bölünür. Bir az sonra matriks orqanizmdə matriksin rolu, funksiyası, əhəmiyyəti haqqında məlumat verəcəm. Bu fazada, yəni depo fazasında toksinin toplanması, fazada yəni substratda toplanması, yığılması önəmlidir.
Artık biyoloji bariyeri keçdikdən sonra yani bu toksinler daha artık toxumaya nüfuz edilir. Depolaşma fazasında toksini organizmdən çıxarmaq nisbətən asandır. Ama impregnasiya fazasında artık mesela daha derin toxumlara nüfuz lokalizasiyada olan toxumlara nüfuz edirlər ve çetin ekskresiya olunan toksinlerdir. Nihayet hüceyrə fazasında degenerasiya ve de-diferensiyasiya fazası. Degenerasiya fazı artık toxumlar öz funksiyalarını yerine yetirə bilmirlər. Yerine getirebilmediklerine göre öz funksiyalarını bölünmeye mecburdurlar. Ve bu bölünme neye getirip çıkarır? Son anda yani artmağa, çoxalmağa, neoplazmatik fazanın, dediferensiyasiyanın, başka sözle her şiş fazasının, şişin yaramasına zemin yaradır. İster ektodermal, ister endodermal, ister mezenximal, ister mezodermal, toxumanın son aqibəti de-diferensiyasiya neoplazmatik fazada qurtarır. Ona göre de yani ne kadar tez erken toksinin təsiri bu fazada aşkarlanırsa müalicə o kadar qənaətbəxş nəticə verir. Homotoksikozun 6 fazasında qeyd elədiyim yani toksinlerin çıxarılmasında əlbəttə xüsusilə bariyerdən sonrası impregnasiya fazası İntoksikasiya ile hüceyrə daxili mühitdə təzahür etməklə fermin sistemin zədələnməsi ilə müşahidə olunur. Degenerasiyada intoksikasiya hüceyrəni dağıdır, ciddi, yəni hüceyrə səviyyəsində gedən dəyişiklər və de-diferensiyasiya qeyd elədiyim kimi hüceyrə de-diferensiyasiyası şəklində neoplazma vəziyyətinin formalaşmasına zəmin yaradır. Biyoloji bariyer hüceyrə xarici hüceyrə daxili intoksikasiya arasında ve özünü regulyasiya ile kompensasiya arasında sərhəddi müayyən edir. Biyoloji bariyerin funksiyası pozulduqda artık tənzimləmə sisteminde ciddi çətinliklər yaranır. Nədir bariyer? Funksiyası. Orqanizmə zərərli təsir edən faktorlarının qarşısını alsın. O artık o çəpər rolun oynamır o funksiya pozulunda toksin təsirində. Da toksin asanlıqla toxumalara nüfuz edə bilir. Və toxumadan hansı toxumaya bilavasitə seçici təsirindən toksin nasıl olaraq xəstəliklərin inkişaf cədvəli təbii ki, yəni soldan sağa, yuxarıdan aşağı belə deyək. Az əhəmiyyət kəsb nisbi əhəmiyyət kəsb edən orqandan toxumadan daha ciddi əhəmiyyət kəsb edən toxuma orqana təsir doğru istiqamətlənir. Təbii ki, orqanizmdə az əhəmiyyət kəsb edən, çox əhəmiyyət kəsb edən toxuma orqanı bu nisbi şərti deyilən bölünən məsələlərdir. Orqanizmdə əhəmiyyət kəsb edən heç bir toxuma orqan sistem yoxdur. Ancaq həyat baxımından, yetallıq baxımından, ciddi nəticə baxımından təbii ki bu məsələ həmişə müqayisə olunan məqam kimi diqqətdə alınmalıdır. Məsələn, müqayisədə götürək eyni xarakterli, allergik manifestasiyalı xarakterli götürək psoriaz və bronxial asma. Təbii ki, letallıq baxımından psoriaz nəinki çox ciddi narahat, bronxial asma qədər ciddi narahatlıq törətmir. Fatal nəticə baxımından təbii ki, bronxial asma daha çox əhəmiyyət kəsb edən bir xəstəlik kimi nəzərə alınır. Bu məqamlar istər endodermal, istər mezodermal, daxili orqanların müxtəlif toxumalar səviyyəsində gedən bu dəyişiklər bioloji bariyerdən sağa getdikcə dərinləşdikdə əlbəttə bu artıq ciddi yanaşma tələb eləyir, əsaslandırma tələb eləyir və onun qorunmasında təbii xəstəliklərin inkişafında bu məqam mütləq nəzərə alınmalıdır. Yəni nə qədər soldan sağa, yuxarıdan aşağı dərinləşmə baş verirsə, onun qayıtması o qədər gec müşahidə olunur, çətinləşir və yəni vikariyasiya adlama kimi qəbul olunur. Yəni
progresif ve regresif. Progresif vikariyasiya ve regresif geri qayıtma, sağalma, ama progresif artık dərinləşmə soldan sağa, sağdan sola sağalma kimi müşahidə olunur. Yani bu vikariyasiya. Elbette onun müddəti xəstəliyin toksinin orqanizmə təsir etdən müddətindən asılıdır, xronologiyasından asılıdır. Hansı müddətə? Yəni 5 il təsir edən toksin təbii ki kısa bir müddətdə bu orqanizmdən xaric etmək mümkün deyil. Deməli o müddətin təqribən 10% qədər olan müddətdə orqanizmdən, yəni o regressiv vikariyasiyaya nail olmaq mümkündür. Xəstəliklərin inkişaf cədvəlində, xəstəliklərin təsnifatında həmişə təbii ki, həll ağacı önəmlidir. Həmişə biz xəstə ilə təmasda olduqda, xəstənin diaqnozunu müəyyənləşdirməkdə, müəyyənləşdirdikdə, dəqiqləşdirdikdə, premorbid fonu, yəni komorbid fonu aydınlaşdırdıqda həmişə bu vəziyyəti həll ağacı deyən, deyilən məqama diqqət yetirməli. Necə həll etməli bu vəziyyəti? Nədən başlamalı çox önəmlidir. Necə başlamalı, hansı kombinasiyadan, ilkin olaraq vasitələrdən istifadə olması çox önəmlidir. Və müalicənin səmərəliyi təbii ki, bu yanaşmadan çox asılıdır. Təbii ki, ekskresiya fazasında qeyd elədiyim ki, müdafiə funksiyalarının mobilizasiyası olmadan hipersekresiya fazası müşahidə olunur. Güclənmiş sekresiyadan başqa xəstəliyin digər əlamətləri olmur. Ona görə də ciddi dərman təsirinə ehtiyac yoxdur. Amma reaktiv fazada müdafiə funksiyalarının pozulması, hüceyrə xarici maddələrin tənzimlənməsi əlbəttə çox önəmlidir və matriksin təbii ki, artıq matriksin zədələnmə astanasında olan bir faza kimi diqqətdə saxlanılmalıdır. Depo fazasında hüceyrə xarici matriks səviyyəsində toksinlərin toplanması baş verir. Nəzərə çarpan simptomlar, qabarıq simptomlar ilk öncə müşahidə olunmur. Zəif belə deyək də qabarıq olmayan şikayətlər müşahidə olunur. Hüceyrə funksiyalarında pozulmaların yaranması, hüceyrəyə yaxın toksinlərin hüceyrəyə toksinlərin belə deyək də toplanmasına görə intoksikasiyanın riskinin artması müşahidə olunur. Və nəhayət impregnasiya fazasında qeyd elədiyim kimi hüceyrə homotoksinlərlə dolur. Homotoksinlər hüceyrədən kənara qalır. Amma hüceyrə daxili intoksikasiya təsiri ilə müşahidə olunur. Xəstəliklər adətən uzun müddətli gizli dövrdən sonra birdən təzahür edir. Həyat üçün təhlükəli hallar bu fazada yarana bilir. Degenerasiya fazasında qeyd elədim, intoksikasiya uzun müddətli ciddi zədələyici təsirlər nəticəsində hüceyrə məhv olur. Orqanizmdə degenerativ dəyişiklər, müxtəlif ozlar, nəticə ki, bu ozlar, yəni hepatoz, nefroz və s. kimi toxumanın pozulması, funksiyasının pozulması, bərkəməsi və s. hallar müşahidə olunur. Didiferensiasiya fazasında hüceyrənin nəzarəti qalması, belə deyək də, tənzimlənməməsi çox önəmlidir. Yeni hüceyrələrin belə deyək də, öz başınalığı, diferensiasiya prosesinə qayıtma, kinsina cəhd kimi vəziyyətlərin yaranması önəmlidir. Bu da karsinomaların, müxtəlif şişlərin, toxumalar öz funksiyalarını itirdiyinə görə müxtəlif xarakterli dəyişiklər baş verir. Həll ağacı təbii ki, hər bir faza üçün çox önəmlidir. Necə, nədən başlamalı? Təbii ki, həmişə klinik təbabətdə əlamət önəmlidir. Bəzən rasional hesab elədiyimiz əlamətin tez silinməsi heç də qənaətbəxş müalicə vasitəsi sayılmır. Amma əsaslandırılmış əlamət, yəni spesifik əlamət, aparıcı patognomonik deyirik akademik tərəfi ya da əsas xarakterik əlamət mütləq nəzərə alınmalıdır. Və fazanın sadaladığım o xarakteristikası mütləq, yəni hansı fazada xəstəliyin yerləşməsini müəyyən etmək önəmlidir və təbii ki, bunlar müəyyən olunduqdan sonra müalicə asanlaşır. Hardan başlayıb, harda qurtarmaq məsələsi və bu fazada müəyyənləşmədən sonra öz
həllini asanlıqla tapa bilir. Əsas məsələ nədir bugün biotənzimləyici terapiyada? Müasir klinik diagnoza necə baxılır? Xəstəliklərin inkişaf cədvəlində harada yerləşir xəstəlik? Pasiyentin xəstəlik tarixinin hansı klinik göstəricilərinin önəmli diagnozun qoyulmasında rol oynaması mütləq nəzərə alınmalıdır. Diagnozda pasiyentin xəstəlik tarixi arasında əlaqə təbii. Anamnezdən tutmuş anamnestik məlumatdan xəstəliyin manifestasiyasında olan dəyişikliklərin nəzərə alınması əlbəttə biotənzimləyici terapiyada önəmli məqamlardandır. Digər əsas məsələ əlaqənin müəyyən edilməsi, xəstəliyin və sağalmanın hansı tipli müşahidə oluna bilər məsələsi çox önəmlidir. Təbii, mən qeyd elədiyim premorbid, komorbid vəziyyətlər və hətta psixi xəstəliyin durumu məsələsi və s. çox önəmlidir. Terapevtik nəticə necə olur? Təbii ki, vaxtında düzgün müəyyənləşdirilən fazanın yerləşdirilməsi, müalicənin düzgün əsaslandırılması, seçilməsi preparatların və xəstəlik protokolunu təbii ki, onların daxil edilməsi. Digər biotənzimləyici terapiyada əsas məsələ, hansı dərmanları nəzərdə tutmaq, ardıcıllıq məsələsi, təbii drenaj, ekskretor, terapiya. Qədim Çin misalında əgər məkanda, tax ki, otaqda pələng açırsan qapını oturubsa, təbii qapını pəncərən açıb da onunla mübarizə aparmağa dəyməz. Özü otağı tərk eləməlidir. Yəni, toksin orqanizmə xopubsa, o yollar açılmalıdır. Ekskretor, drenaj terapiyanın prinsipi ondan ibarətdir. İltihabı regulyasiya təbii, iltihaba bilavasitə təsir edən preparatların istifadə olması. Fazadan asılı olaraq təbii, hansı fazadan, müddətdən asılı olaraq kombinasiyanın qurulmasında bu məqamlar mütləq nəzərə alınmalıdır. Hüceyrəni tənzim edən terapiya önəmlidir. Hüceyrəni tənzim etmədən düzgün, təbii ki, toxuma düzgün tənzim olmur. Orqan və nə sistem, nəhayət orqanizmdə gedən tənzimləmə prosesi. Məsələ bu müalicənin biotənzimləyici terapiyanın əsas prinsipi də bundan ibarətdir. Holistik yanaşma, ümumi orqanizmdə tənzimləyici terapiya. Orqanların funksiyasını tənzim etmək çox önəmlidir. Və təbii ki, bu müalicə fonunda həyat səviyyəsi normallaşır, simptomatologiya aydınlaşır və son protokol aparılan müalicənin düzgünlüyünü bir dəfə bir daha əks elətdirir. Və ona görə də hematoksikologiyada, biotənzimləyici terapiyada üç əsas məsələ detoksikasiya, başqa sözlə dezintoksikasiya önəmlidir. Toksini orqanizmdən xaric etmədən aparılan immun modulyasiya heç də həmişə qənaətbəxş sayılmır. Və orqanların tənzimləməsi məsələsi də çox önəmlidir. Təbii ki, üçüncü mərhələnin səmərəliliyi əvvəlki iki mərhələnin düzgün aparılmasından çox asılıdır. Və nəhayət, orqanizmdə ən mühüm biotənzimləyici terapiyada məqam orqanizmin böyük müdafiə sistemi onların düzgün qiymətləndirilməsidir. Orqanizmi hər bir təsirə qarşı müdafiə sisteminə malikdir. Hazırda təbii ki, bu pandemiya dövründə artıq ikinci ildir pandemiya dövründə infeksiyaya qarşı təbii müxtəlif vasitələr, müxtəlif müzakirələr, amma əsasında istər virus, istər bakterial infeksiyanın əsasında, onun manifestasiyasında, fəsadda, nəticədə təbii ki, orqanizmin böyük müdafiə sistemi önəmli rol oynayır. Nə aiddir böyük müdafiə sisteminə? Adından göründüyü həqiqətən böyük funksiyalar, müdafiə funksiyasını yerinə yetirir. Mononukleər fagositar sistem, adena hipofiz, hipofizin ön payı, böyrəkli vəzin qabıq mexanizmləri, sinir refleksləri, qaraciyərin detoksikasiyası və birləşdirici toxumanın detoksikasiyası. Təbii ki, bu məqamlar orqanizmə olan müxtəlif təsirlər zamanı öz funksiyasını yerinə yetirir.
Mononükleer fagoçitar sistemde tabii ki ta kadimden belli olan fagositoz prosesi, yad cisimlerin zararsızlaştırılması, udulması, mahvedilmesi. Bu sistemde biyotenzimleyici muhtelif preparatlardan istifade olunur. Tarkihinaseye, kompozitum kimi, tanzillak vesaire preparatlardan istifade olması maksada uygundur. Mononükleer fagositar sistemin biyotenzimleyici preparatlarından engistol kimi preparatların. Adene hipofizde tabii ki humoral ve vegetatif tenzimleme homotoksinlerin organizmden haric edilmesine çok büyük önem verilir. Hele 1933 yıldan belli olan ümmü adaptasya sindromu, onun pozulması, dizadaptasya çok önemlidir. Neuroendokrin regulyasiya, hipofiz, böyle işte vez seviyesinde gelen değişikler onların tenzimlemesi büyük müdafiye sisteminde önemli rol oynar. Adana hipofizin bu sistemde giden değişiklerin kareksiyasında biyotenzimleyici hansı vasitelerden istifade olunur? Talamus kompozitum, tiroid kompozitum, mamordika kimi vesaire. Reproduktif sistemde giden değişiklerin kareksiyası için ovarium kompozitum preparatlarından istifade olması. Adana hipofizin tenzimlemesinde bu sistemde baş veren değişiklerin normallaştırılması için fonksiyonel aktivatörlerden istifade olması önemlidir. Bir-biri somakot kimi böyle işlevizin reaksiyon imkanlarını artırır hansı ki. Kortikosteroid muayene zamanı koruyucu vasıta kimi bilirsiniz ki uzun müddet istifade olunan kortikosteroid terapiye yani esasen kronik böyrek hastalıkları zamanı, kronik oynak hastalıkları zamanı vesaire istifade olunur ve onların menfi tesirleri kaçılmazdır. Bu menfi tesirlerin aradan götürülmesi için fonksiyonel aktivatörlerin istifade olması çok önemlidir. Nihayet büyük müdafiye sisteminde sinir refleksleri onların tenzimlenmesi çok maksada uygundur. Yani regulator terapiyanın esasını teşkil edilir. Yani hususuyla uyanma sinir regulator mekanizmi uyanma sindromu zamanı istifade olunması, yani süslük zamanı uyanma, hadden artı uyanıklık zamanı ləngidici reaksiyalardan istifade olunması çok önemlidir. Ve organizmide büyük müdafiye sisteminde karaciğerin detoksikasiya funksiyası çok önemlidir. Yani bilirsiniz ki karaciğer organizmide en unikal funksiyalara malik olan, çok sayılı 500'den artık funksiyonu yerine getiren mühim bir organdır. Biyotenzimleyici sistem malik organ, mühim bir organdır. Bugün karaciğer müvaffakiyetle transplantasiya olunmasına bakmayarak hastalıkları zamanı, hele karaciğerin tam sirratik hücrelerinin funksiyasını bərpa etmek, hiç de hemşe hekime müyesser olmur. Yani ona nail olmak hiç de hemşe asan baş vermir ve bu da ciddi problemler yaradır. Yani bu çok sayılı funksiya ile ilk önce toksinlerin kimyavi değişikleri, oksidasiya, reduksiya, hidroliz, konjugasiya reaksiyalarının tenzimlenmesi çok önemlidir. Karaciğerde detoksikasiyada biyotransformasiya funksiyaları onların tenzimlemesi meseleleri önemlidir. Onların o karaciğerin tabii ki sintez biyo tenzimlemede o funksiyalarında baş veren değişikler onların berpası meseleleri çok önemlidir. Kimyavi birleşme hesabına gayri toksik molekülların yaranması meseleleri karaciğerde bu funksiyaların berpa olunması çok önemlidir. Ve modülasyon maksadıyla tabii ki müxtelif preparatlardan istifade olunması, tabii heparkompozitum kimi vesaire preparatlardan istifade olunması maksada uygun. Organizmin strukturunun esası təşkil edilen birleştirici toxuma, onun müdafiyesi biyotənzimləyici terapiyada mühüm rol oynayır. Birleştirici toxumanın müdafiyesi, elbette birleştirici toxumanın yerine yetirdiği çox sayılı funksiyası ile bilavasitə əlaqədardır. Xüsusilə mübadilədə gedən dəyişiklər onların
tənzimləməsi təbii ki, tutaq ki, pulsatilə kompozitum kimi preparatla matrix səviyyəsində müdafiə mexanizmlərini stimulasiya edir. Bioloji preparatların müxtəlif nazodların effektivliyini artırmaq məqsədi ilə bu müalicədən istifadə etmək məqsədə uyğundur. Xüsusilə alternativ təbabətdə, hazırda akademik təbabətdə, ənəvi təbabətdə də drenaj terapiyanın bir vasitəsi kimi olan, yəni limfa sistemini tənzimləyən preparatlardan da istifadə olunur. Amma limfamiyazod, yəni bilavasitə birləşdirici toxumanın müdafiəsində önəmli rol oynayır. Limfatik sistem hesabına spesifik drenajın aktivləşməsində mühüm rol oynayır. Xəstəklərin profilaktikasında inkişafının qarşısının alınmasında mühüm rol oynayır. Nəhayət, toksini orqanizmdən xaric etməklə, toxumalardan xaric etməklə, ekskresiyasına nail olmaqla sağlamlığın bərpasını yaratmaq. Orqanizmdə digər böyük müdafiə sistemi ilə yanaşı əsas regulyasiya, matrix önəmli rol oynayır. Ona başqa adla bizə kim də deyirlər. Matrixin orqanizmdə çoxsaylı funksiya yerinə yetirilməsi, yəni bu əsas maddənin onun lokalizasiyası ilə də şərtlənir. Təbii ki, göründüyü kimi dəridən alveollara qədər orqanizmin müxtəlif toxumalarında matrix yerləşir və öz funksiyalarını, mühüm orqanik funksiyalarını yerinə yetirir. Biotənzimləyici terapiyada matriksin funksiyalarının tənzimləməsi əsas prioritet istiqamətlərdəndir. Matriksin öyrənilməsində görək əsas məqamlar hansılardır? Hüceyrənin yaşayış mühitində olan hidrofilliyi çox önəmlidir. Elektrik yüklənməsi bu strukturun əsas funksiyalarından biri önəmlidir. Regenerasiya imkanları onların yerinə yetirilməsi, təmin olunması, kompleks informasiya sisteminin tənzimləməsi matriksin əsas funksiyalarından və toksinlərin, homotoksinlərin depoluşması matriksin ən önəmli funksiyalarından biri sayılır. Hüceyrə xarici matriksin histologiyası çox, bu haqda xeyli tədqiqat işləri mövcuddur. Yəni onu matriksin çox vaxt başqa adı ilk dəfə onu Alman histokimiki Pischinger adı ilə Pischinger sahəsi adlanır. Bu çox möcüzəli bu strukturun çox maraqlı funksiyaları baxımından bugün klinik təbabətdə əsas regulyasiyaya çox böyük önəm verilir. Yəni bu funksiyaya bir morfoloji bu struktura diqqət yetirdikdə, yəni əsas məqam, diqqət çəkən məqam kapilyarların önəmli rol oynaması. Kapilyarların zədələnməsi, qırılması harda, hansı orqanda baş verirsə, xəstəlik həmən orqanın sistemin manifestasiyası təzahürü şəklində baş verir. Çox önəmli. Bu tənzimləmədə təbii ki müxtəlif, yəni bioloji aktiv maddələr, toksikon hüceyrələr, biotransmitterlər və s. immun hüceyrələr, yəni əsas yəni sistemin funksiyalarını yerinə yetirir. Yəni burada kimyəvi nöqteyi nəzərdən karbohidrat kompleksi, polimer, protein zəncirləri, proteoglikan, glikoaminoglikanlar, struktur proteinləri, kollagen elastinlər, retikulyar glikoproteinlər və s. önəmli rol oynayır onun strukturunda. Və bu struktura uyğun funksiyalar yerinə yetirir. Çoxsaylı funksiyalar və bir neçə ən önəmli funksiyalar, qidalanma, qidalandırıcı funksiya, detoksikasiya funksiyası çox önəmlidir. Müdafiə funksiyası, artıq mən böyük müdafiə sistemindən danışanda bu məsələlərə diqqət yetirdim və nəhayət bərpa regenerasiya funksiyasında. Yara sağalmırsa biz ilk öncədə çox vaxt əksənən qanda karbohidrat glikozanın səviyyəsinə diqqət yetməyə cəhd edirik. Glikozanın da səviyyəsini, şəkərin də səviyyəsini tənzimləyən matriksdir. Mezihmal bu substansiyadır.
Ən mühüm funksiyalarda turşu qələbi tənzimi vacinəti, homeostazın əsasını təşkil edən turşuluğun regulyasiyası, bütün xroniki xəstəliklərin əsasında bu balansın pozulması durur. Xroniki asidoz bütün xroniki proseslərin əsasını təşkil edir. Və nəhayət, normoksiyanın tənzimləməsi, oksigen balansı təbii ki, Xüsusilə normoksiyanın regulyasiyasında reanimasiya intensiv terapiyada istifadə olan tənəffüs dəstəyi zamanı, yüksək dozada istifadə olunan oksigenə terapiya zamanı balansın pozulması, toksiki təsirləri üzə çıxır və bu matriks funksiyası normal qənaətbəxş olmadıqda təbii ki, hiperoksiya öz mənfi təsirlərini göstərməyə başlayır. Toksiki təsirlərin, dağıdıcı təsirlərin, göz, beyin sinir hüceyrələri səviyyəsində və membran səviyyəsində olan toksigenlik özünü göstərir. Bu çox önəmli məsələdir. Və nəhayət, orqanizmdə maye mühitinin, mayelərin tənzimlənməsi. Orqanizmin əsas, çox vaxt valyutaya bənzədirlər. Əsas valyutası maye və o bu maye balansıdır. Maye orqanizmdə azaldıqca ucalma baş verir. Tədricə müxtəlif istər saçın rəngində, istər dərinin elastikliyində, istər toxumların funksiyasında və s. və s. Maye tənzimi orqanizmin funksiyalarının əsas məqamlarından biridir və matriksin əsas mühüm funksiyasıdır. Bu funksiya pozulduqda təbii ki, orqanizmdə ciddi dəyişiklər baş verir. Toksiki, degenerativ və s. dəyişikliklərə qədər. Mənə həyat qeyri-spesifik immunitet, yəni üzərində dayanmayacağım, böyük müdafiə sistemindən danışanda immun məqamlara da qısaca olaraq toxunduq. Proteoglikan, glikoaminoglikanların əhəmiyyəti böyükdür matriks sistemini tənzimləmədə. Matriks tənzimləmədə ardıcıllıq və ritmik proseslər, o çox önəmlidir və biotənzimləyici terapiya da xronodiagnostika, xronoterapiya, xronoproflaktika, ritmə uyğun tənzimləmə, qarmonların isə təyin olunması zamanı, istər digər müalicələrin istifadə olunması zamanı orqanizmdə mövcud olan endogen 350-dən artıq endogen ritmi təbii ki, heç də biz həmişə nəzər ala bilmirik. Bu ritmlərin pozulması desinxronoz xəstəliklərin, yəni sağalmanın ləngiməsinə, yəni qənaətbəxş nəticənin alınmamasına zəmin yaradır. Molekulyar ritmlər böyük ritmlərə orqanizmdə çevrilir. Yəni bu kiçik ritmlərə saniyə ilə müəyyən olan nəbz, dəqiqə ilə təyin olunan bağırsaq peristaltikaları, saatlarla müəyyən olan yuxu ritmi, nəhayət günlərlə müəyyən olunan regenerasiya və nəhayət illərlə müəyyən olunan böyümə, boy artımı və s. çox önəmlidir. Bu ritmik prosesin pozulması təbii ki, xəstəliyin formalaşmasında önəmli rol oynayır. Matriksin funksiyalarının tənzimlənməsində fibroblastın əhəmiyyəti çox böyükdür. Önəmli rol oynayır və bu funksiyada baş verən dəyişikliklər bu substansiyanın lokal hüceyrələrin eyni spesifik müdafiə mexanizmlərinin tənzimlənməsi müxtəlif funksional formalar potensialını göstərir və s. Bu mikrofonları bağlayın, xahiş olunur, bağlayın mikrofonu. Bu xışıltıdan heç danışmaq olmur. Bu qoşulan həmkarlardan xahiş edən bağlayın mikrofonları. Xışıltıdan eşitmək olmur. Fibroblastlar psixika önəmli məqamlarda cavab reaksiyasına təsir edən bu impulsların tənzimləməsi. Endokrin sistemlə birgə olan matriksin formalaşdırır. Matriks neyroendokrin statusa uyğunluq məsələləri. Psixika neyroendokrin regulyasiya çox önəmlidir. Glikoza aminoqlikanlar əlbəttə önəmli rol oynayır.
vesaire, mukopolisakaratlar, glikozaminoz glikanlar, hususiyle sistem hastalıklarının muayenesinde, birleştirici toxumanın sistem hastalıklarının muayenesinde hazırda müvaffakiyetle istifade olunur. Bu da matriksin organizmdeki mühim funksiya rol oynadığını bir daha tezahür ettirir. Glikoza aminoglikanların biosintezi meselesi çok önemlidir. Yani mühim tədqiqat işleri uzun illerdir, yani bu sahaya həsr olunur. Elmi tədqiqat işleri ve praktikada da bugün müvaffaqiyyatla tətbiq olunmaqdadır. Bazal membran səviyyəsində olan tənzimləmə də funksiyalar, yani matriksin əsas funksiyası, hüceyrə inkişafının regulyasiyası vs. kimi məsələlər. Hüceyrə daxili interstisial maye, onun tənzimlənməsi, hüceyrə xarici zona arasında olan homeostazın saxlanması, bu imkanların yaradılması mühüm rol oynayır. Orqanın hüceyrələri, orqanizmin canlı, qarşılıqlı əlaqədə olan hissəcikləri, onun tənzimlənməsi önəmli rol oynayır. Özünün yaşayış mühitindən asıllıq hüceyrə xarici matriksin əsas funksiyalarından kimi nəzərə alınmalıdır. Hüceyrələnmə detoksikasiya prosesləri matriksdə baş verən əsas proses kimi qəbul olunur. Oksigen qidalı maddələr, karbon qazı, mübadilə məhsulları, təbii ki nüvə matriksi, bu səviyyədə gedən dəyişiklər artıq, yəni hüceyrə, qeyd elədim, toxuma, orqan. Və bu toksinlərin təbii spesifikliyindən, seçicilik xüsusiyyətindən asılı olaraq baş verən dəyişiklər və xüsusilə histohematik bariyerdə, kapilyar, üzr istəyirəm, venoz və arterial qan arasında olan belə difuziya proseslərin pozulması matriks funksiyasının əsas tənzimləyici funksiyasının ən önəmli məqamlarından biri hesab olunur. Nəhayət, hüceyrə xarici matriksin histologiyası məsələsi çox önəmlidir. Burada hüceyrə xarici matriksin ölçülərinin əsas struktura, müxtəlif struktura malik olma məqamları önəmlidir. Proteoglikan və glikozaminoglikanlardan başqa kollagen, elastin, digər əsas liflərdən, həmçinin kapilyarların çox önəmli rol oynaması. Mən qeyd elədim, kapilyarların zədələnməsi xəstəliklərin təzahürü məsələləri. Nə üçün məhz kapilyar sual olunur? Kapilyarlar da qanın sürəti zəif, yavaş olduğundan toksin asanlıqla, yəni bu toxumalara təsir etmək imkanına malikdir və onu asanlıqla zədəliyir və böyük şəbəkədir, kapilyar şəbəkəsi və toksinin nüfuz etmək, təsir etmək imkanları böyükdür. Və nəhayət, limfatik sistem, mən preparatların biotənzimləyici terapiyada istifadə ardıcıllığına diqqət yetirdikdə limfatik sistem və sinir uclarının çox önəmli rol oynaması, immun kompetent hüceyrələr, bazal membran səviyyəsində gedən dəyişiklər, onlardan düzgün qənaətbəş istifadə məqamları çox önəmlidir. Nəhayət, hüceyrə xarici matriksin quruluşu baxımından funksiyalarına diqqət yetirdikdə orqanizmdə olan əksər, xüsusilə mən vikariyasiya prosesindən danışdım, regressiv və progressiv vikariyasiya. Yəni sağalma və fəsadlaşma, ağırlaşma. Bu prosesin tənzimlənməsində, qənaətbəxş formalaşmasında təbii ki vikariyasiya, xüsusilə regressiv vikariyasiyada matriksin histoloji quruluşunun funksiyasının bərpası önəmli rol oynayır. Təbii ki müddətli təsiri zamanı matriks funksiyalarının ciddi pozulması və toksinin seçici spesifik təsiri bu prosesləri ləngidir və prosesin xronizasiyasını, prosesin, patoloji prosesin xronizasiyasını şərtləndirən əsas məqam kimi nəzərə alınmalıdır. Matriks vikariyasiya proseslərinin əsas magistral yolu hesab olunur.
Yani bu funksiyalar bərpa olunduqda asanlıqla sağlama da müşahidə olunur. Hansı vəziyyətdə bu vikariyasiyada, regressiv vikariyasiyada başlanıbsa necə, həmən vəziyyətə qayıtmaq müalicənin tam qənaətbəxş getdiyini göstərən əsas məqam kimi nəzərə almalıdır. Hüceyrə xarici matriks onun fiziologiyasına diqqət yetirdikdə, əlbəttə müxtəlif bu substansiyalar, xüsusilə əsas sistem və hüceyrə xarici matriksdə Küşinger sahəsində o şəbəkədə gedən dəyişiklər, homeostaz sistemində gedən dəyişiklər, orqanizmin əsas belə deyək də, o daxili mühitinin sabitliyi bu homeostazdan asılıdır. Bio neuro psixo neuro endokrin tənzimləmə və homeostaz. Psixoneuro endokrin homeostaz daxili mühitin sabitliyi, turşu qələvi müvazinəti. Təbii ki, turşu qələvi müvazinətindən qeyd elədim. Dəyişiklik əsas ağciyər, onun funksiyası, böyrək onun funksiyası və turşu qələvi müvazinəti. Onun vəziyyəti homeostazı tənzimi əsas şərtlərində göstəricilər kimi nəzərə alınmalıdır. Biorequlyasiya tənzimləmə sistemi və vegetativ sistem. Təbii bu tənzimləmə pozulduqda ilk təzahür edən əlamətlər vegetativ sistemdə baş verən əlamətlər şəklində özünü göstərir. Damarlar arası, hüceyrə arası mühitdə, hüceyrə xarici matriks, stromal hüceyrələr, sərbəst sinir uzları, kapillarlarda mən qeyd elədim. Onun gedən dəyişiklər matriks funksiyasının pozulmasının ən mühüm həlləri kimi qəbul olunmalıdır. Qoşulanlardan yenə xahiş edirəm, o mikrofonları bağlasınlar. Xışıltıdan heç özümüz eşidə bilmirik. Əsas sistem və hüceyrə xarici matriksin digər xüsusiyyətlərindən bu, yəni bədən kütləsinin bu struktur 20%-ni təşkil edir, amma mühüm funksiyalar yerinə yetirir. 240 nanovat elektrik gərginliyinə malikdir. Autoregulyasiya mən təqdim elədiyim öncəki slaytlərdə fibroblastlar vasitəsilə həyata keçilir. Orqanizmin regulyal proseslərin həyata keçirdiyi yer kimi qəbul olunur. Bu əsas tənzimləmədə mühüm rol oynayır və əsas mən biohomeostazın tənzimləməsində, psixoneuroendokrin homeostazın tənzimləməsində əlbəttə hüceyrə xarici matriks əsas sistem əsas maddə substansiya mühüm rol oynayır. Regulyator proseslərin həyata keçirildiyi yer kimi nəzərə apardığı əsas struktur kimi nəzərə alınmalıdır və müalicədə təbii ki elə müalicənin də biotənzimləyici müalicənin də əsas prioritetini matriks tənzimləməsi oynayır. Nəhayət qeyri-spesifik immunitetin mübarizə sahəsi. Təbii, spesifik immunitet dedikdə konkret hər hansı bir təsirə qarşı olan, tutaq ki, mikroorqanizmə qarşı olan immunitet başa düşülürsə, qeyri-spesifik immunitet daha geniş maşrabda, geniş sahəni əhatə edən bir immunitet kimi qəbul olunur və orqanizmdə mühüm funksiyaların müdafiəsində önəmli rol oynayır ki, bu da matriksin ən ciddi vacib funksiyası kimi qəbul olunur. Yəni xəstəliyin fəsadların qarşısının alınmasında və fəsadların baş verməməsi nöqteyi nəzərdən əlbəttə qeyri-spesifik immunitet önəmli rol oynayır və digər sağalmada premorbid vəziyyətlərin digər halla vəziyyətlərin yaranmamasında əlbəttə bu qeyri-spesifik immunitetin rolu mühümdür. Və hüceyrənin yaşayış sahəsi kimi, yəni hüceyrənin tamlığının normallaşması əlbəttə onun funksiyasının qənaətbəxş yerinə yetirilməsində önəmli
rol oynayır. Əsas sistem və hüceyrə xarici matriks. Bu funksiyalara hansılara aiddir? Təbii ki, transmitter funksiya, materiya, enerji, informasiya əsas sistemdən keçməlidir. İnformasiyaların ötürülməsi, qəbul olunması və ona qarşı verilən reaksiya. Əsas həyatı funksiyalar. Oksigen, mən normoksiyadan öncə danışdım, onun tənzimləməsindən, müalicədə baş verən müxtəlif, yəni reanimasiya tədbirləri zamanı baş verən belə də yatırgen təsirlər, fəsadlar, oksigenin toksiki təsirlərindən qeyd elədim, orqanizmdəki onun zədələyici təsirlərini qeyd elədim, matriks funksiyası pozulması zamanı bu fəsadlar daha çox inkişaf edir. Elektrolitlər, elektrol balansı, su mühitindən danışanda bu çox önəmli rol oynayır. Nəhayət orqanizmin turşu qələvi balansı, turşu qələvi mühiti çox mühüm xəstəliklərin fəsadların qarşısının alınmasında önəmli rol oynayır. Yəni regressiv vikariyasiyanın baş verməsində bu ən mühüm məqamlardan sayılır. Və nəhayət qeyri spesifik immunitet, yəni əsas tənzimləyici sistemin mühüm məqamlarındandır. Hüceyrə xarici matriksin çox sayılı funksiyasını nəzərə almaqla əlbəttə geniş tədqiq olunmuş sahədir elmi nöqteyi nəzərdən praktikada əsas prioritet istiqamət təşkil edir. Bu sahədə olan müxtəlif tədqiqatçıların adıyla, yəni Claude Bernard mühiti kimi adlanır. Yəni, mən onun çox məşhur bir Claude Bernard'ın ifadəsi var. Mikrob əsas deyil, mühit əsasdır. Mühit yarandıqda şərti patogen də patogenlik törədir. Yəni, agresiv orqanizmdə mikrob ciddi xəstəliklərin törəməsinə zəmin yaradır. Mezenxima kimi adlanır, köhnəlmiş standart terminologiya. Amma mezenximatoz orqanizmdə patoloji prosesin formalaşması kimi mühüm bir şəbəkə orqanizmi də. Çox vaxt biz onu, yəni, nə belə deyək, filtr adlandırırıq orqanizmi də. Texniki, yəni, vasitələrdə geniş istifadə olunur filtr. Yəni, o vasitələri, lazımsız maddələri xopduran bir filtr, bir sərt, bir məsafə. Və nəhayət birləşdirici toxuma, köhnəlmiş standart, yəni, terminologiya kimi, hər hansı fizioloji əhəmiyyəti nəzərə alınmadan belə bir ifadə də, hətta histoloji terminologiyada istifadə olunur. Əsas regulyasiya sistemi mən qeyd elədim. Pişinger sahəsi kimi və əsas bioregulyasiya sistemi kimi geniş Lamer sistemi, Van Vuk Lenneman sistemləri kimi hüceyrə xarici matriks müasir terminologiyada ən ekstrasellular matriks kimi geniş istifadə olunur. Yəni bu terminologiya matriksdən geniş istifadə olunması, matriksin tədqiqi zamanı, məlumatların analizi zamanı əlbəttə nəzərə alınması önəmlidir və nəhayət canlı matriks kimi də adlandırırlar. James Oshmanın tədqiqat işlərinə əsasən komplementar təbabətdə yeni terminologiyadır. Yəni, bu terminologiyanın nəzərə alınması təbii ki, xolistik yanaşmada matriksin əsas prioriteti, matriks tənzimləmənin əsas mühüm rol oynadığını bir daha göstərir. Nəhayət, Harmut Hain, histolog məşhur, onun tədbirincə hüceyrə xarici matriksin müayinəsi, proteoglikan glukoza aminlərinin müayinəsi çox önəmlidir. Hüceyrə xarici matriksdə autoregulyator proseslərin əsas müayinə metodları çox önəmli rol oynayır. Antimotoksik preparatların potensial təsir mexanizmində immunoloji köməkçi reaksiyalardan istifadə olunması önəmli rol oynayır. Nəhayət, James Oshmanın hüceyrə xarici matriks, hüceyrə daxili matriks,
sitoskelet ve diğer strukturlar ve matriksi hakkında olan tədqiqatları çok önemlidir. Yani ilmi esaslandırılmış məqamlardır. Bir sıra xeyli işler, matrikse həsr olmuş işler, Nobel mükafatına layık görülmüş, yani fundamental təbabətdə önemli rol oynayan tədqiqatlardır. Oşmenin birləşdirici toxmanın keçiciyinə həsr elədiyi tədqiqatlar, zülalların kristallik yarım keçici rolunu oynaması, hərəkət trajektoriyalarının piezoelektrik yaratması, istənilən anda hər bir hüceyrənin digərlə qarşılıqlı əlaqəsinin yaranması, bir-biriylə kommunikasiya əlaqələrinin mövcudluğu matriksin ən əsas mühüm funksiyası kimi nəzərə alınması tövsiyə olunur. Hüceyrə daxili matriks təbii ki, daxili hüceyrənin funksiyasının potensial yerine yetirilməsində önemli rol oynuyor. Yani bu funksiyaların qənaətbəxş olması matriksin təbii ki nüvə matriksin funksiyası ilə bilavasitə asılıdır. Nəhayət, hüceyrə xarici matriks orqanizmidə mediatorların fəaliyyətinin əsas və transit sahəsi kimi qəbul olunur. Hüceyrə ekstraselülər matriks canlı matriksin əsas hissəsi olub, ayrıca kommunikasiyasının sistemi kimi qiymətləndirilməlidir və biotənzimləyici terapiyanın ən əsas səmərəliliyini şərtləndirən məqamlardır. Orqanizmdə iltihab depolaşma zamanı homotoksinlərə qarşılıqlı əlaqədə olduğu rolu göstərən bir mühitdir. Və nəhayət ekstraselülər matriks hüceyrənin həyat fəaliyyətini təmin edərək orqanların fəaliyyəti üçün mühüm, vacib strukturdur. Ekstraselülər matriksin disfunksiyası sonda hüceyrələrin disfunksiyasına, nəhayət toxumanın, orqanın, sistemin və orqanizmdə gedən ciddi dəyişiklərə müşahidə olunur. Pasiyentin sağlamlığı, həyat keyfiyyəti canlı matriksdəki mübadilə proseslərindən bir avasitə asılıdır. Xroniki xəstəliklər orqanizmin davamlı olaraq toksinlərdən tənzimləməni bitmədiyi vəziyyət kimi qiymətləndirilir. Yəni, sağalma baş vermişsə, deməli matriksin funksiyaları qənaətbəxş deyil və bərpa olmuyor. Yəni, mezenximal matriks tənzimləyici terapiyanın qənaətbəxş aparılması sağalmanı şərtləndirən ən mühüm amildir. Diqqətinizə görə təşəkkür edirəm və suallarınıza aydınlıq cavab verməyə hazırım. Tamam, gelmişsin canım. Ha, elimden de kurtardım, elimden de kurtardım. Onların hazırlığı görüp sağlığı yoksa düşünün. Gel, kabakta sana klinika. Yaxşı, yaxşı. Ha, dedim ki, sualları o dediğiniz məqam kimi yok. Buyurun, görün, ne sualları olacak? Dersen hemen məqamda olmadı, bir başa getdi. Bir evvelden derdi ki, sağlıdır, yazılıdır, şifaydı. Səsim də tutuldu axıdan axı. Səfxan doktor, salam. Aleyk, salam. Sizin tələbə yoldaşınızdır. Buyurun, buyurun, buyurun. Sizi eşitmək çox xoş oldu. Məlumatlarınız təzələndi. Xahiş edirəm, bu koronavirusun matriksdə, siz əsasən oksigen terapiyada oksigenin toksiki təsiri, bunlar bizə çox yaxşı məlumat oldu. Bəzi adamlara doğrudan da oksigen terapiya olunamamaqdan sonra ölüm hadisəsi baş verirdi. Xahiş edərdim bir balaca aydınlıq gətirəsiniz.
Çox sağ olun sualınıza görə. Bu sualınız elə sırf akademik təbabətdə də ən ciddi məqamlardandır. Çünki oksigen terapiya uzun zaman böyük konsentrasiyada istifadə olunan, böyük təzyiq ilə istifadə olunan bir vasitə kimi özünü göstərib təbabətdə. Amma sonradan müəyyən ediblər ki, yüksək konsentrasiyada, yüksək təzyiqlə verilən oksigen orqanizmdə ciddi fəsadlarla müşahidə olunur. Membranın funksiyasının dağılmasına gətirib çıxarır. Bax, çox sadaladığı matriksin çoxsaylı funksiyalarının pozulmasına gətirib çıxarır. Torlu qişada gözdə, sinir hüceyrələrində, ağciyərdə, bronxarizə, displaziyasının formalaşma və s. bildiyiniz çoxsaylı fəsadların yaranmasında oksigenin yüksək konsentrasiyası və təzyiqi rol oynayır. Atmosferdən bizim istifadə elədiyimiz oksigen 21% konsentrasiyada olduğu halda biz onu 80-90% çıxartmağı heç də həmən saturasiyanın bərpasına yox, toxumanın zədələnməsinə aparıb çıxarır. Ona görə də oksigenin verilmə konsentrasiyası təzyiqi deyil, onun orqanizmdə mənimsənilmə vəziyyəti nə dərəcədir? O məsələdə o vəziyyət nədən asılıdır? Turşu qələbi müvazinətindən, membranın funksiyasından, oksigeni qəbul etmə qabiliyyətindən və s. çoxsaylı funksiyalardan asılıdır ki, bu məqamlar mütləq nəzərə alınmalıdır. Mühit bərpa olmadıq, daha yüksək dozada istifadə elə oksigen. O qısa müddətli, belə deyək də, o saturasiyanın bərpası sonradan ciddi fəsadlarla özünü göstərə bilər. Yaxşı doktor, bir dənə də sual verim mən. Buyurun. Bəs bu ozona terapiya üçün bir metod müalicə var. Bu metodun bizə təsir göstərir. Ozona terapiya təbii ki o oksigenin daha o orqanizmdə asan belə deyək də qəbul edilmə radikalının istifadə olunması kimi başa düşülməlidir. Yüksək təzyiq və yüksək konsentrasiyada olan oksigen deyil, toxumanın asan mənimsənilebilən, belə deyək də, belə asan yeyilən yumuşak qida kimi, rahat qida kimi qəbul edilir ozonoterapiya, təbii ki, əsaslandırılmalıdır. Hər bir müalicə, o cümlədən də ozonoterapiya nə vaxt, nə üçün istifadə olması tam əsaslandırılmalıdır. Yəni, sadə prinsip. Yəni ozonoterapiyada həmişə oksigen istər o ozon oksigen formasının molekulyar formasının təsir mexanizmləri nəzərə alınmaqla yaranıb bu müalicə üsulu. Təbii ki, o da patoloji prosesin xarakterdən asılı olaraq istifadə olması daha məqsədə uyğundur. Yoxsa oksigenə terapiyanı mən bugün tam inkar eləmədim. Amma ondan düzgün istifadə olunma önəmlidir. Vaxtında düzgün əsaslandırmaq müddət baxımından, hansı qaydada istifadə olunma baxımından, hüceyrə onu nə səviyyədə mənimsə edə bilir baxımından çox önəmlidir. Orqanizmdə sitokrom oksidaza sistemi kimi böyük bir fermentativ sistem var. O fermentativ sistem bərpa olmadıqda ha verə oksigeni. Heç ozona terapiya da təsir eləməyəcək. İstər istəməz, o radikallar da toxuma onu mənimsəyə bilmirsə, onun verilməsi heç də məqsədə uyğun deyil. Bir sual da mən verə bilərəm. Buyurun, buyurun, buyurun. Mahir Mustafa Evgəncə. Buyur. Son zamanlar, deməli, orqanizmdə biz açı dozdan danışırıq, amma analizlərin son zamanlar görürsünüz ki, pH alkaloza doğru, 8-9-a çıxır. Bu alkaloz zamanı mühiti necə tənzimləməli o haqda zəhmət olmasa? Çox sağ olun. Bu da ciddi məqamlardandır. Alkaloz yəni qələbli həddən artıq artması nə vaxt baş verə bilir? Çox vaxt o düzgün aparılmayan bikarbonat soda terapiyasından sonra baş verə bilir. Böyük dozada istifadə olunan və o tənzimləmə mühitinin pozulması, yəni turşu qələbi homeostazı əksərən asidozla müşahidə olunur. Amma alkalozun yaranması artıq bir sıra bəzi xroniki xəstəliklərdə xüsusilə müalicədə olan belə deyək də, kənara çıxmalar zamanı müşahidə olunur ki, yəni bu səbəb baxımından bir mütləq nəzərə alınmalıdır. Digər göstəricilərdə hansı dəyişiklər var? Yəni bu alkalozun getməsi hansı parametrlərə, xüsusilə qan hematoloji dəyişiklərdə nə dərəcədə asılır?
asıllıq məsələləri mütləq nəzərə alınmalıdır. Amma ən çox rast gəldiyimiz asidozdur. Alkoloz dediyim kimi çox hasarlarda əsas müalicədən sonra müəyyən preparatların istifadə olunmasında, xüsusilə böyrək patologiyalarının da aparılan müalicə, oynaq patologiyalarında aparılan tam əsaslandırılmamış yatırıcı təsirlərin nəticəsində də müşahidə oluna bilər. Çok sağ olun. Sağ olun. Salam həkim. Aleyküm. Buyurun. Doktor, bu son zamanlar bu xəstəlikdən danışdıq elə. Bu COVID-də C vitaminin istifadəsi biraz həkimlərin arasında mübahisə yaradır. Siz necə fikirləşirsiniz? Yəni, nə qədər doğrudur? Çünki laxtalamaya təsir eləyir. Ay laxtalama çox olur. Onsuz da bu xəstəlikdə laxtalama çox olur. Təbii ki, çox sağ olun, maraqlı sualdır. Təbii ki, bu virus zamanı COVID-19 ölü adlandırılan bu xəstəliklərdə hələ belə deyək də tam bu qənaətbəxş dəlillər, nəticələr olmadığına görə müxtəlif, belə bəzən ciddiyyətli fikirlər mövcuddur. Heç də hamıda bir mənalı laxtalanma sistemində ciddi dəyişiklər heç də baş vermir. Laxtalanma sistemini nəzərə almaq lazımdır, orqanizmin ən həssas sistemidir, ən mürəkkəb sistemidir. Yəni, bir sadəcə koaqulyasiyanın 13 faktoru var. Damar faktoru və hüceyrə faktoru. Yəni, bu və çox həssas sistemdir. Və bu riskdə toksinin təsirindən xüsusilə qeyri-qənaətbəxş aparılan müalicə təbii ki, bu sistemdə zədələnməni daha önə çıxarır. Yəni, tromboların, mikrosirkulyasiyanın pozulması və s. gedir. Yəni, laxtalama sisteminin tam müəyyən pozulmasını müəyyən etmədən, xüsusilə müxtəlif laxtalama əleyhinə, belə deyək də, o sistemi tənzimləyici preparatlarının istifadə olması, mən hesab edirəm ki, heç də düzgün yanaşma deyil. Əsaslandırılmalıdır bu sistemdə gedən dəyişiklər nə səviyyədədir. Çox həssas bir sistemdir. O sistemə olan təsirlər ciddi fəsadlarla müşahidə oluna bilər. Ona görə də, yəni, bu, istənilən virus zamanı, o cümlədən də indiki bu COVID virusu zamanı laxtalama sisteminə təsir eləyə bilən preparatların təyin olunması tam əsaslandırılmalıdır bir mənalı olaraq. Yoxsa, belə deyək də, qəbul olmuş şablon sistem şəklində hamıya vurulmalıdır ki, laxtalama sistemi xeyir. O sistem yanaşma ilə mən qətiyyən razı deyiləm. Orqanizmi də biz xəstəliyi deyil, xəstəni müalicə etməyə həmişə üstünlük veririk. Yəni, hər fərddə müxtəlif cür gedə bilər. Birində laxtalanma sistemində ciddi pozulma olur, o birisində heç dəyişiklik olmur. Ona görə də, yəni, tam əsaslandırılmış dəlil olduqda bu sistemdə gedən də, laxtalanma sistemində gedən dəyişiklər, buna yəni, təsir eləyə bilən preparatlardan seçilməsi məqsədə uyğundur. Çox sağ olun. Allah razı olsun. Sağ olun, sağ olun. Deyəsən, təsəlli yoxdur. Suallar, təkliflər yazdılar, maraqlı suallar oldu və s. Maraqlı suallar. Əsas da COVID-də toxundum da bir şey təki lazım. Allah canısın. Bilsinlər ki, COVID-də bəş, şirdiklər belə bir. COVID. Səfxan doktor, axşamınız xeyir. Bir sual olar mı? Buyurun. Doktor, onda belə çıxır ki, oksigenin əvəzinə COVID-in müalicəsində ozonoterapiyadan istifadə eləmək yaxşı olar. Yəni, o xəstəliyin kəskin dövründə ozonoterapiyadan istifadə eləmək olar mı? Əlbəttə, çox sağ olun. Yəni, mən bu oksigenoterapiya toxunanda xüsusilə əsaslandırdım. Təbii ki, respirator terapi, əgər kəskin tənəffüs çatmam, biz nə vaxt istifadə edirik oksigenoterapiya? Saturasiya həddən artıq düşdükdə, artıq oksigenin mənimsənilməyiddə, orqanizmidə biz
Onda oksijen terapiyadan, süni oksijen verilmesinden istifa kısa müddette. Çünkü biz öz tecrübemizde, indi Covid'de koyak qırağa, bu bir meseleleri de çok, yani bu gündelik tecrübemizde çok rastlaşık, çok istifade edilir oksijen terapiya. Ama esaslandırılmalıdır. Oksijen terapiya, hans necə keskin teneffüs çatışmazlığı zamanı istifade olunmalıdır. Digər sistemlerde gedən dəyişiklər mütləq istifade olunmalıdır. Covid bu infeksiyada verə bilir keskin teneffüs çatışmazlığı digərləri. Oksijen terapiya əsaslandırılmış şəkildə. Ozona terapiyanın əlbəttə keskin elə hallarda istifade olması heç də məqsədə uyğun sayılmır. Çünki süni teneffüs dəstəyi zamanı əlbəttə bu oksijen terapiyadan istifadə olunması digər mühitin də tənzimlənməsində belə deyək də nəzərə alınması önəmli rol oynayır. Yəni turşu qələbi müvazinətinin balansın tənzimlənməsi digər poliorqan zədələnmələri mütləq nəzərə alınmalıdır. Tək bir oksigen verilməklə təbii ki iş bitmir. Yəni onun mənsəlməsi məsələləri ilk öncə tənəffüs ürək sistemindən, digər homeostazın orqanı böyrək tərəfindən olan dəyişiklər, sinir sistemi tərəfindən olan dəyişiklər mütləq nəzərə alınmalıdır. Yoxsa oksijen terapiyanın tez ozona terapiya, əlbəttə o yanaşmanı mən düzgün saymıram. O həkimlərdən biri verdi ozona terapiyanın xüsusiyyəti, ona cavab verdim. Amma təbii ki, oksijen terapiya respirator dəstəyin ən əsas həlqəsidir, düzgün əsaslandırılmış şəkildə aparılmalıdır. O dəstək təbii ki, müxtəlif yəni o ventilyasiyanın da rejimləri var. Nə səviyyədədir o göz parametrləri nəzərə alınmalıdır. Mütləq yəni o aspektdə mütləq aparılmalıdır. Bu qədər. Çox sağ olun. Sağ olun.